Bu kitab son zamanlarda okuduğum en güzel kitap olabilir. Çünkü ben buna 5 üzerinden 6 ulduz verdim. Eğer hansı kitabdır deyə soruşursunuzsa, Ali Hazelwood'dan Şah ve Mat kitabından bəhs edirəm. Janr olarak romantik kitab olarak keçir. Xüsusən də young adult dediyimiz, yəni gənc yetişkinlər üçün nəzərdə tutulmuş bir kitabdır. Lakin deyə bilərəm ki, əgər 16 yaşdan aşağısınızsa, bu kitabı oxumağı çox da tövsiyə eləmirəm. Həmçinin bu kitab romantik bir kitab olsa da, yəni ən azından o şəkildə qələmə verilsə də, Ali Hazelwood'dan oxuduğum digər kitablara nisbətən bu şəkildə göstərə bilərəm ki, Ali Hazelwood'un Türkçəyə tərcümə olunmuş bütün kitablarını oxumuş birisi olaraq bunu rahatlıqla deyə bilərəm ki, kitabların hər birində romantika çox ön plandadır və əsas mövzu elə romantika ilə bağlıdır. Bu kitabda romantika o qədər də ön planda deyil. Kitabımızın mərkəzində adından da göründüyü kimi şahmat dayanır. Şahmat oynamağı çox sevən Mallory Greenleaf bu oyunun onların ailəsinin yıxımına səbəb olduqdan sonra bu oyunu tamamilə buraxır və 4 il müddətində şahmat oynamaq haqqında heç düşünmür. Nə qədər şahmatı çox sevsə də artıq özünə söz verir ki, şahmatdan uzaqlaşacaq. Bir xeyriyyət turnirində istəksizcə də olsa şahmat oynamağı qəbul edən Mallory hal-hazırdakı dünya çempionu olan Nolan Sawyer'lə üz-üzə gəlir. Bu oyundan sonra isə Mallory Zugzwang şahmat klubundan iş təklifi alır. Mallory nə qədər özünə söz versə də ki, mən şahmatdan uzaq duracağam, şahmat artıq mənim həyatımda heç bir rola sahib olmayacaq. Lakin hal-hazırda işdən qovulduğu üçün və pula ehtiyacı olduğu üçün bu təklifi qəbul edir və onun üçün demək olar ki, hər şey dəyişir. Və deyə bilərəm ki, kitabın gözəlliyi də elə bundan sonra başlayır. Bundan sonra biz Mallory'nin şahmatla öz şəxsi həyatı arasına bir sərhəd qoymağa çalışdığını, bu sərhədin yetəri qədər güclü olmadığını, istər-istəməz müəyyən bir müddətdən sonra o sərhədlərin qırıldığını, günün sonunda istəməsə də şahmatın artıq onun həyatının əsas bir parçasına çevrilməsini izləyirik. Ümumilikdə kitabın dili çox axıcıdır. Əgər Ali Hazelwood'un qələminə bələd deyilsinizsə, deyə bilərəm ki, onun mizah səviyyəsi öz kitablarında da çox gözəl bir şəkildə yansıyır və mən onun həm bu axıcı, həm də mizahi bir şəkildə yazdığı cümlələri çox bəyənirəm. Əgər bu sadaladıqlarım və kitabın süjet xətti sizə maraqlı gəldirsə, bu kitaba mütləq şəkildə bir şans verməlisiniz deyə düşünürəm. Bəs siz necə? Bu kitabı oxumusunuz? Ümumiyyətcə Ali Hazelwood'dan hər hansı bir kitab oxumusunuz? Əgər oxumusunuzsa fikirlərinizi şərhlərdə mənimlə bölüşməyi unutmayın, çünki bu mənim üçün çox maraqlıdır. Həmçinin bu videonu, bu kitabı sevə biləcəyini düşündüyünüz dostunuza göndərməyi də unutmayın. Bir sonraki videoda görüşərik. Hələlik.